Bayram tətil olmasına baxmayaraq bir çox qurumlar gücləndirilmiş iş rejimində çalışdı. 9-15 may tarixlərində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən 20-yə yaxın küçə və prospektdə təmir işləri aparılıb. Onlardan biri də Zəbuniyə prospektidir ki, Zəbuniyə prospektinin bir neçə hissəsində, o cümlədən də Heydər Əliyev prospektindən çıxan istiqamətdə təmirişləri aparılıb və hazırda da deməli Ziya Bünyadov prospektinin 20 yanvar dairə istiqamətində olan hissəsində müəyyən ərazilərdə təmirişlər davam etdirilir. Qeyd etdim ki, bu işlər tam olaraq axşam saatlarına qədər davam etdirilib yekunlaşdırılacaq. Nazirlər Kabinetinin 19 apreli 2021-ci il tarixli müvafiq qərarına əsasən 12 may iş günü ilə 16 may istirahət gününün yerləri dəyişdirildi. Həmin qərarda qeyd olunduğu kimi 16 may səhər saat 6:00-dan ictimai nəqliyyatın da fəaliyyəti bərpa ediləcək. Gərgin iş günlərində nəqliyyatın tənzimlənməsi üçün Bakı Nəqliyyat Agentliyi də tədbirlər görür. Avtobusların sənişinənin xidmətində olması üçün bütün daşıcı şirkətlərə Bakı Nəqliyyat Agentliyi tərəfindən müvafiq tapşırıqlar verilib. 17 may tarixindən təhsil müəssisələrində əyani tədris formasının qismən bərpa ediləcəyini nəzərə alaraq küçə və prospektlərdə, xüsusilə də təhsil müəssisələrinin qarşısında sıxlıqların yaranması istisna edilmir. Bu səbəbdən də hərəkət iştirakçılarına anlayışlı olmağı, yol hərəkəti qaydalarına, xüsusən də avtobus xəlalanı tələblərinə, dayanma, durma və parklanma qaydalarına ciddi əməl etmələrini tövsiyə edirik. Övladlarını şəxsi nəqliyyat vasitəsi ilə məktəbə aparan valideynlərdən xahiş edirik ki, təhsil məəsələn ətrafında və avtomobillərini qadığan onlarla yerdə park edib digər hərəkət iştirakçılarına maneə yaratmasınlar. Qeyd edək ki, Ramazan bayramı ilə əlaqədar ölkədə mayın 9-dən 15-inə də qeyri-iş günləridir. Mayın 16-sından isə yeni iş həftəsi başlayır.